Bu videomuzda size Azerbaycan Tibb Üniversitesi'nin Farmakoloji Kafedrası'nın müdürü Profesör Musa Ganiyev'in elmi məqaləsi olan koronavirusla mübarizənin strateji və taktikası, COVID-19'un müalicə və profilaktikasına farmakoloji müdaxilənin mexanizmləri haqqında danışacağıq. Müxtəlif informasiya vasitələrində hazırda belə bir məlumat yayılır ki, COVID-19 zamanı temperatur salıcı və iltihab əleyhinə simptomatik müalicə vasitəsi kimi yalnız parasitamoldan istifadə edilməlidir. İbiprofen, nurofen və digər hazırda istifadə olunan 50-dən artıq iltihab əleyhinə dərman preparatlarından istifadə etmək olmaz. Təbii ki, bu hal hazırda bütün məlumatı sosial şəbəkələrdən alan əhali arasında ciddi narahatlığa səbəb olur. Parasitamoldan istifadənin əsas səbəbi aşağıdakılardır. Əksər temperatur salıcı və iltihab əleyhinə dərman preparatları turşu əsaslı olduğuna görə mədəyə aşındırıcı təsir göstərir və bu səbəbdən xüsusən allergiyaya meyilli insanlarda əsasən əlavə effekt kimi reflektoru bronxokonstruktiv, bronxospastik hal, yəni nəfəs darlığı törədə bilər. Odur ki, təkcə COVID-19 zamanı deyil, asmoid komponentlə keçən tənəffüs yollarının bütün fəsadlaşmış mikrob, göbələk və virus etiyologiyalı xəstəliklərində bu preparatların istifadəsi, xüsusən təkrari istifadəsi məlum səbəbdən məsləhət deyil. Parasitamola gəlincə isə onun mədəyə aşındırıcı təsiri yoxdur. Odur ki, hətta asmalı xəstələrdə belə reflektoru bronxospastik hal törətmir. Preparatın arzu olunan xüsusiyyətlərindən biri də ondan ibarətdir ki, iltihab əleyhinə ağrı kəsici və temperatur salıcı dərman preparatlarının əksəriyyətindən fərqli olaraq təkrari qəbulda qanın laxtalanmasına və qan yaranmaya, o cümlədən qoruyucu funksiya daşıyan leykositlərin miqdarına, eləcə də COVID-19 zamanı hətta diaqnostik əhəmiyyət kəsb edən T limfositlərin miqdarına mənfi təsir göstərmir. Yəni, immunosupresiv aktivliyə praktik olaraq malik deyildir. COVID-19 zamanı isə proqnozun müsbət olmasının həll edici şərti orqanizmin immun fəallığının yüksək olması, yəni immunitetdir. Məhz bu xüsusiyyətlərinə görə COVID-19'un müalicəsində temperatur salıcı vasitə kimi parasitamol tövsiyə olunur. Yəni, burada nəsə qeyri-adi bir şey yoxdur və insanları buna görə qorxu və stresə salmaq və ya parasitamol tərkibli preparatları təbliğ etmək lüzumsuzdur. Parasitamolu yalnız temperatur subfibril göstəricidən yüksək olduğu hallarda təyin etmək məsləhətdir. Çünki bədən temperaturunun yüksəlməsi əslində patoloji hal deyil, immun sistemi ilə bağlı fizioloji reaksiya kimi qəbul edilir. Başqa sözlə, temperaturun yüksəlməsi orqanizmi səfərbər edir, mikroorqanizmlərin və virusların artıb çoxalmasının qarşısını alır. Makrofaqların və leykositlərin bakteriyalara öldürücü təsirini gücləndirir. Bilmək lazımdır ki, yalnız febril temperaturda orqanizm viruslarla aktiv mübarizə aparır. Bu hal COVID-19'un müalicə sxemində nəzərə alınmalıdır. COVID-19'un kauzal dərman müalicəsinə gəlincə isə, qeyd etdiyim kimi bütün viruslar obligat, yəni hüceyrə daxili parazit olduğuna görə müstəqil şəkildə zülal sintez etmək qabiliyyətinə, yəni özləri artıb çoxalmaq qabiliyyətinə malik deyillər. Bunun üçün mütləq canlı hüceyrənin daxilinə keçməli və artıb çoxalmaq üçün onların zülal sintezidən struktur elementlərindən istifadə etməlidir. Odur ki, virus reproduksiyasında canlı orqanizmə zərər yetirmədən yalnız selektiv şəkildə virusoid və ya virulostatik aktivliyə malik olan dərman maddəsi almaq çox çətindir. Buna baxmayaraq bilmək lazımdır ki, virusların reproduksiyasında elə mərhələ və dövrlər vardır ki, viruslar hüceyrə fermentlərindən bu və ya digər dərəcədə fərqli fermentlər, məsələn, DNT polimeraza, RNT polimeraza sintez edir. Hal-hazırda istifadə olunan antiviral dərmanlar da bir qayda olaraq bu prinsipə əsaslanır. Odur ki, sosial şəbəkələrdə COVID-19'a təsir göstərən seçici təsirli preparatların alınmasına
nə səbəbdənsə dünyada marağın olmamasına aid müxtəlif fikirlərin səslənməsinə baxmayaraq, hər bir şəxs bilməlidir ki, ümumiyyətlə selektiv təsirli virus əleyhinə dərman maddəsi almaq böyük maliyyə vəsaiti tələb edən çox çətin, ağır və üzücü bir prosesdir. Təkcə antiviral aktivliyə malik olan bir bioloji fəal birləşmənin dərman preparatı statusu qazanaraq geniş klinik istifadəyə vəsiqə almasına qədərki tədqiqatlara 12-15 ilə qədər vaxt və 0,8-1,3 milyard dollara qədər maliyyə vəsaiti tələb olunur. Antiviral dərman maddələrinin alınmasının çətinliklərinə baxmayaraq, hazırda müxtəlif virus infeksiyalarında müvəffəqiyyətlə istifadə olunan xeyli sayda virus əleyhinə dərman maddəsi alınmışdır və tibbi praktikada geniş istifadə olunur. Yəni, təbabət istər dünyada, istərsə də bizim ölkəmizdə bir yerdə dayanmır, daimə inkişaf edir. Virus əleyhinə dərman maddələri içərisində effektivliyi yüksək qiymətləndirilən preparatlar virusların ferment sisteminə təsir göstərənlərdir. Bunları iki qrupa ayrılırlar. Bura üçüncü qrup kimi interferon preparatları da aid edilir. 1. Dönön, tərs, transkriptazanın blokatorları, TT inhibitorları. 2. Proteazanın blokatorları. 3. Interferonlar qrupu. Müxtəlif insanlar bəzən hətta mütəxəssis olmayan həkimlər belə bəzi saytlarda gah Çində, gah Yaponiyada, gah Rusiyada COVID-19'un müalicə və profilaktikasında effektiv olan yeni dərman preparatlarının alındığı haqda məlumatlar verirlər. Bu da bizim ölkəmiz bu dərmanlardan niyə almır deyə insanlar arasında fikir ayrılığına səbəb olur. Nəzərinizə çatdırmaq istəyirəm ki, dünyanın istənilən ölkəsində COVID-19'un müalicəsi məqsədi ilə hazırda istifadə olunan preparatların hamısı yuxarıda göstərdiyim bu 3 qrupa daxil olan məlum dərman maddələridir. Bu preparatların hamısından hələ yanvar ayının ortalarında ölkə başçısının birbaşa göstərişi ilə hətta tələbatdan artıq miqdarda belə alınmış və ölkəmizin səhiyyə müəssisələri bu dərmanlarla tam şəkildə təmin olunmuşdur. Yəni, bu haqda heç bir narahatlığa əsas yoxdur. İndi isə qeyd etdiyim qruplardan olan dərman preparatlarının farmakoloji təhlili üzərində qısaca da olsa dayanmaq istəyirəm. 1. Bu qruptan olan məlum preparatlara zidovudin, lamivudin, didanuzin, zalsitabin, stavudin, abakavir, emtrisitabin, tenofovir, nevirapin, efavirenz, asiklovir, valasiklovir, qansiklovir, farmsiklovir, vidarabin, ribamidil, trifluridin, idoksuridin aiddir. Bu preparatlar virusların reproduksiyası, yəni artıb çoxalması üçün RNT genomunun ilkin əmələ gəlmə mərhələsində zəruri olan fazanı blokada edir. Yəni cüt zəncirli hüceyrə DNT-sinin əksinin yaranması prosesini katalizə edən dəyişən transkriptaza fermentləri sistemini inaktivləşdirir və infeksiyanın başlanğıc mərhələsinin, yəni kəskin infeksiyanın qarşısını alır. Bu preparatlar uzanan xroniki virus infeksiyasına təsir göstərmir. 2. Bu qruptan olan məlum preparatlara sakvinavir, nelfinavir, lopinavir, indinavir, ritonavir, remdesivir, amprinavir, atazanavir aiddir. Bu preparatlar virionların proteazalarını blokada etməklə təsir göstərir. Bu ferment sistemi virusların artıb çoxalması üçün zəruri olan virus daxili struktur zülallarının əmələ gəlməsini tənzim edir. 3. Bu qruptan virus əleyhinə dərman maddəsi kimi istər təbii, istərsə də rekombinant alfa interferon preparatlarından intron A, roferon A, velferon, eləcə də onların jenerik analoqları
egeferon, riaferon, rialdiron vesaire ve beta interferonlardan istifadə olunur. Bunlar virus infeksiyasına karşı organizmde əmələ gələn endogen maddələr olub, virus əleyhinə təsirlə yanaşı immunostimulyasiya edici təsir xüsusiyyətlərinə malikdir. Xəbər toplamaq və baxımlı videolar hazırlamaq məndən, kanalımıza dəstək olmaq isə sizdən. Videomuza baxdıqdan sonra kanalımıza abunə olmağı unutmayın. Abunə olduğunuz zaman sağ tərəfdəki zınqrov işarəsinə mütləq klik edin ki, hər dəfə yeni videoları yüklədiyimiz zaman sizə bildirişlər daxil olsun.